Dekabrın 16-sında bir qrup müdafiəçisi, repartiyoların azadlıq və təhlükəsizlik institutunun Naxçıvandakı bölgə müxbirləri Elman Abbasov və Həkim Eldozu Mehdiyev, Demokratiya və Qeydiyyatın İnkişaf Resursu Mərkəzinin rəhbəri Məlahət Nəsibova, eyni zamanda Latinin Bakıdan Muxtar Respublikaya elzam olunmuş nümayəndəsi Rəsul Cəfərov, Şəhər rayonunun Pisyan kəndində təzyiqə məruz qalıblar. Belə ki, Pisyan kəndində bir həftə əvvəl repressiyaya məruz qalmış ailəyə baş çəkən hüquq müdafiəçilərinin kənddən çıxmasına maneələr törədilib. Kəndin girişi və çıxışında yollar bir qrup mülki geyinmiş şəxslər tərəfindən kəsilib. Hüquq müdafiəçilərinin olduğu avtomobilin gəldiyini görən şəxslər yol boyu 3 maşını saxlayaraq avtomobilin dayandırılmasına cəhd göstəriblər. Buna yanaşı bir neçə nəfər maşının qarşısını atılaraq onun saxlanmasına cəhd edib. Nəticədə yalnız sürücünün sayıqı nəticəsində avtomobili dayandırmaq mümkün olmayıb. Amma hüquq müdafiəçiləri və jurnalistlərə qarşı hücum zamanı əyləşdikləri avtomobilin ön sağ hissəsi naməlum şəxslərdən birinin yumruq zərbəsi nəticəsində əzilib. Xatırladaq ki, dekabrın 10-da deputatlığa AXCP Müsavat Müxalifə Seçki Blokundan keçmiş namizəd Səxavət Əliyevin qardaşı Çapay Əliyevin evinə polis basqını edib. Onun həyətində olan kiçik dükanı və dükana bitişik olduğu üçün evinin bir hissəsi traktorla dağıdılıb. Bu zaman Çapay Əliyev, bacısı Rəxşəndə Tağıyevə, əmsi qızları Gülarə və Balaxanım Əliyevlar, bacılarından Rəxşəndə Tağıyevanın həyat yoldaşı Bayram Tağıyev, bacı oğlusu Zakir Babayev polislər tərəfindən qəddarlıqla döyülüblər. Bu günə qədər də xəsarət alanlara tibbi yardım göstərilməyib.